Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bəstəkar, əməkdar incəsənət xadimi Ruhəngiz Qasımovanın cənazəsi Hong Kong'dan Bakıya gətirilib. Bu barədə APA-ya bəstəkarın qızı Canana Süleymanlı məlumat verib. Qeyd edək ki, onunla vida mərasimi bugün 13.00-dan 16.00-dək Təzəpir Məscidində olacaq. Ruhəngiz Qasımova Yasamal qəbrəstanlığındakı ailə məzarlığında dəfn ediləcək. Xatırladıq ki, Ruhəngiz Qasımova oktyabrın 9-unda Hong Kong'da böyrək çatışmamazlığından vəfat edib. Allah rəhmət eləsin.